Naxçıvan Qarnizonu Tam Orta Məktəbi Azərbaycan Respublikasının Təhsil Nazirliyi tərəfindən elan edilmiş İnkişaf və İnnovasiyalar üzrə 4-cü qrant müsabiqəsində Vətənimizə Xidmət Edək layihəsi ilə qalib gəlib. Ötən il oktyabr ayının 15-dən icrasına başlanan layihə çərçivəsində milli vətənpərvərlik ruhunda müxtəlif tədbirlər, şəhid ailələri ilə görüşlər, şagirdlərlə təlim məşğələ, intellektual hərbi idman viktorinası, hərbi mahnılar və marşlar günü keçirilib. Layihəyə uyğun olaraq məktəbdə yaradılan tirdə pnevmatik tüfənc və tapançadan istifadə etməklə şagirdlərin hədəfi düzgün nişan almaq və silahlarla davranış qaydaları mövzusunda təlimlər keçirilib. Gənclərin çağırışa qədərki hazırlığı proqramına uyğun olaraq sıra hazırlığı məşğələləri və müxtəlif mövzularda onlayn dərslər keçirilib. Layihənin icrası Əlahiddə Ümum Qoşun Ordunun Təlim Tədris Mərkəzində keçirilən yekun tədbiri ilə başa çatıb. Bir qrup vətən müharibəsi iştirakçısının da dəvət edildiyi yekun tədbirində Naxçıvan Qarnizonu Tam Orta Məktəbinin şagirdləri vətənimizə həsr olunmuş şeirləri bədii qiraət edib, musiqi nömrələri ilə ədəbi bədii kompozisiya nümayiş etdiriblər. Biz çalışırıq ki, şagirdlərimizi elə böyüdə, elə inkişaf elətdirək ki, onlar böyüdükcə vətənə qarşı olan münasibətləri daha da müsbət cəhətdən inkişaf etsin və öz vətənlərini daha da ürəkdən sevsinlər.